Sahibkarlıq və ixrac imkanlarını genişləndirmək üçün sahibkarlara dəstək olan Az Export portalının nümayəndələri Gəncədə Qərb bölgəsinin iş adamlarıyla görüş keçiriblər. Məqsəd sahibkarları istehsal etdikləri məhsulun ixrac imkanlarını genişləndirmək üçün portaldan istifadə ilə bağlı məlumatlandırmaq olub. Az Export portalının əsas məqsədi ölkədə istehsal olunan yerli məhsulların vahid məlumat bazasının yaradılması və həmin məhsulların onlayn şəkildə xarici bazarlara çıxarılmasını təmin etməkdir. Bunu həyata keçirmək üçün İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin nümayəndələri yerlərdə sahibkarları portaldan istifadə qaydaları və məhsulun satışının təşkili ilə bağlı məlumatlandırıblar. Portalımız çox daha yeni fəaliyyətinə başlamasına baxmayaraq, bu il biz kifayət qədər sifarişlər almışıq. Sifarişlərimizin coğrafiyası çox genişdir. Yəni, ənənəvi bazarlarla yanaşı bir sıra Azərbaycan üçün qeyri-ənənəvi hesab olunan Misir, Polşa, Liviya, İraq, Afrika ölkələrindən müxtəlif məhsullara sifarişlər almışıq. Portal vasitəsilə sifariş alan müəssisələrdən biri də Gəncə Tekstil Açıq Səhmdar Cəmiyyətidir. Az Export portalın nümayəndələri gəlmişdi yayda. Yəni onlarla müqavilə söhbətimiz oldu. Yəni Rusiya ilə onların təklifindən 300 min metrə tənzif istehsalı üçün müqavilə bağlanmasına icazə aldıq. Yəni qonşu Gürcüstan dövlətindən Türkiyə ilə, yəni bu ölkələrlə yəni imkan var ki, onlarla müqavilə bağlaya bilək. Az Export sahibkarlara həmçinin ixrac etmək istədikləri məhsulun sertifikatlaşdırılması, nəqliyyat, logistika və ödəmə imkanları da yaradır. Bizim şirkət Azərbaycanda özünə məxsus yeri olan, bazarda xüsusi yeri olan bir istehsal sahəsidir. Amma bununla bərabər biz xarici ölkələrə çıxışımız olmamışdı bu günə qədər, mal satış etməmişdik. Amma bu Az Export saytının yaradılması bizim şirkətə və eləcə də Azərbaycanda yerli istehsalı olan şirkətlərə çox gözəl stimul yaradır ki, hansı ki bu sayt vasitəsilə xarici ölkələrdə satışımızı, əlaqələrimizi təşkil etmək edə biləcəyik. Görüşdə Gəncə ilə yanaşı regionun 10 şəhər və rayonundan 120-yə yaxın sahibkar və iş adamına istehsal etdiyi məhsulu satmaq üçün yeni imkanlar yaranıb. Vəfa Şairova, Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.